Saat 10:30 olan məlumata əsasən Xəzər dənizi akvatoriyasında günəşli yatağı ətrafında dalğanın hündürlüyü 6,2 metrə qədər yüksəlib. Bunu açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyevə bildirib. Gecə saatlarından başlayaraq səhərə qədər Abşeron yarımadasında küləyin sürəti saniyədə 30-35 metr təşkil edib. Gün ərzində şiddətli külək davam edəcək. Bu prosesin ən kəskin dövrü günün ikinci yarısı və axşam saatlarında müşahidə olunacaq. Küləyin maksimal sürətinin Xəzər dənizi akvatoriyasında saniyədə 40 metrə çatacağı gözlənilir. Dalğaların hündürlüyü 8 metr və daha çox ola bilər. Yanvarın 18-də günorta saatlarından başlayaraq artıq yağıntılar kəsiləcək, külək tədricən səngiyəcək. Yağıntılar kəsiləcək, külək 18-i tədricən mülayimləşməyə doğru olacaq. Lakin Xəzər dənizində hələ də yüksək dalğalanma müşahidə olunacaq. Hal-hazırda Bakıda və Abşeron yarımadasında müşahidə olunan yağış sulu qara keçib.